Allah nə rəngdədir? Qızıl gül qırmızı, yarpaq yaşıl, İmam Rəzanın məqbarəsinin gümbəzi sarı, dünən aldığım top ağ, ananın şapşapı narıncı, saçların qara, evin qapısı qəhvəyi, velsvetin göy rəngdədir. Amma əgər bir şeyi görməsək, onun hansı rəngdə olduğunu deyə bilərikmi? Əgər bir şey cisim değilsə və gözlə görünmürsə, onun hansı rəngdə olduğunu demək olar mı? Məsələn, ağıl hansı rəngdədir? Mərhəbənnəq nərəjdədir. Elin və biliy nərəjdədir. Başqalarına qarşı olan sevgi hansı rəngdədir? Sevinc nərəjdədir. Bunların heç birini gözlə görmək mümkün olmadığı üçün biz onların hansı rəngdə olduğunu deyə bilmərik. Allah da belədir. Onu görmək mümkün olmadığı üçün hansı rəngdə olduğun da demək mümkün deyil. Ümumiyyətlə Allah gözlə görünmədiyi üçün rəngi də yoxdur. Allah rəngləri yaratandır və onun rənginin olduğunu demək mənasızdır. Bəli, Quran bizdən ilahə rəngə boyanmağımızı istəyib. Amma onun mənası Allahın yaşı, sarı, göy və qırmızı rəngdə olması deyil. Allah Quranda ilahə rəng deyəndə Allaha iman gətirməyi, onun sevdiyi işlərin yerinə yetirilməsini nəzərdə tutur. İlahə rəngin mənası iman, mehribanlıq, yaxşılıq və paçlıqdır. Əgər sən namaz qılsan, ilahə rəngə boyanacaqsan. Əgər gözü görməyən bir şəxsə yolu keçməyə kömək etsən, ilahə rəngə boyanacaqsan. Əgər pozan və ya qələmini dostuna borc versən, ilahi rəncəb oynayacaqsan. Əgər anana kömək etsən, ilahi rəncəb oynayacaqsan. Əgər Quran oxusan, ilahi rəncəb oynayacaqsan. Əgər paxıllıq etməsən, qəlbin ilahi rəncəb oynayacaq. Xülasə, nə qədər çox imanlı, doğruçu, paç, mehriban olsan, ilahi rəncin bir o qədər çox olacaq. İlahi rəncin mənası Allahla dost olmaq, onun bəndələri ilə mehriban davranmaqdır. Bu dünyanın ən gözəl rəngidir.